Ceyranla bərabər qalmaq sənə çox yaxşı müsbət enerji veribdi, hə Arzu? Salamlayıram hamını, dəyəri ekspertlərimizə, başa siz olmaq şərti ilə. Bəli, xalqımı da salamlayıram. Bəli, o enerjinin çox mənə ötürdülər, çox. Bugünkü günədə hər şey bitdi, Arzu ayaq üstündədir. Hətta o qədər ötürdülər ki, xəngəl yeməyə getdiniz. Bəli, bəli, bəli. Ver görüm hələ materialları mənə, göstər görüm. Ay, maşallah. Təsəvvür edin ki, mən həyatımda heç bir müğənninin ceyran qədər fanatı olduğunu düşünməzdim. Nigar, inanmazsınız, kim gəlir ceyrandan şəkil çəkdirmək istəyirəm. Ceyrandan şəkil çəkdirdim. Kim? Brilyantlı qızıllı xalalar, bibilər, nənələr, nə bilim kimlər, kimlər, Ümid. Bu qədər müğənnilərlə işləyirsiniz. Hansı biri ceyran qədər populyar olubdu? Bugün ceyran, Allah bir qırıq istedad versəydi oxumaq. Allaha and olsun, sən aləmi qatmışdın indi bir-birinə. Hələ səndə planlarım var mənim, Ceyran. Necə bir duyğudur, gəlirlər səndə şəkil çəkdirirlər. Xoşdur, bəli. Necə bir duyğudur, deyirsiniz, Zahar müəllim. Əvvəla hamınızı salamlayıram, axşamınız xeyir olsun, işiniz uğurlu olsun. Allah canınızı sağ eləsin, gömrünüz uzun. Xoş bir duyğudur, yəni insan bir... Necə deyim, kənardan adam belə əzizləmək, hörmətlə yanaşmaq mənə hamısının qarşısında başa əyirəm bir ana kimi. Yəni, bu başda, bu yaşda mənə yaraşmaz, amma Allah həmişə Allahın yanında xətirlər xoş olsun. Allah hamımızdan razı olsun. Ama zəm qalırsan, baxma. Deməli, biz özümüz o xəngəl yerinə gedəndə, düzdür, mən xəngəl xoşlayan deyiləm, amma ki, bir də görsən, adam beyninə düşür də. Biz özümüz o xəngəl yerinə gedəndə, bizdən iki qat pulunu alırlar. Ceyrandan pul almırlar. Artıq fenomen olub da, Ceyran xanım. Sabir, bu buyda klipdə. Yəni, bax, oranın müdürüdür, Sabir. Bu oğlan buranın müdürüdür, Sabir. Deyir ki, Ceyranın fanatıyam. Nə qədər istəyir, yesin, içsin, burada kef eləsin. Zahar bəy, hamısı şey... ola bilər, çox özür istəyirəm. Biraz da nə ola bilər Ceyran xanıma, reklam təklifləri də gələ bilərlər, deyə bilərlər ki, Ceyran... Onu prodüseri mənəm. Hə, amma, Ümit bəy, eləyiblər. Hamı bilir ki... Eləyiblər. Eləyiblər. Aşağıda gəlmişdilər o günləri yeni il şənliyinə görə. Könül xanım. Buradan ona da çoxlu salam deyirəm. Səni reklama çəkmək istəyirəm. Həm reklama, həm də filmdə bir şey vermək istəyirlər ki, yəni mən... Ay, maşallah! Sevə-sevə gedərəm. Ceyran xanım. Yox, mənim şey yoxdur, valla. Sən deyirsən ki, hər şey bitdi. Bəli. Mən... Bugün sənin qarşılaşacağın adamlar var burada. Bilmirəm ki, Zahar, məncə də hər şey bitməlidir. Bitti mənim üçün, Zahar müəllim. Yəni, hər şey mənim üçün bitti. Aslan gülü məsələsini deyirsən, yoxsa ümumiyyətlə? Yox, Aslan adını çəkmək istəmirəm, heç dilimə də gətirmək istəmirəm. Çünki bu hərəkətdən sonra mənim üçün öldü. Sadəcə mən bir şey başa düşə bilmirəm, üzr istəyirəm. Zahar müəllim, bir sözlə deyəcəm. Siz Ceyran xanımdan çörək yeyirlər, siz xəngəl yeyirsiniz. Nə olsun ki, dostum münasibətləri. O səmimiliyi qəbul eləyə bilmərəm, ey mənim. Siz həqiqətən inanırsınız ki, orada 10 gün içərisində evlənirsiniz, 15 gün içərisində mən inanıram. Bunu başa düşə bilmirəm. Orada dostluq yoxdur. Yox, onu heç kəs ya Aslan, ya Aycı mənim qarşıma şərt qoya bilməz ki, ya anamla görüşmək, ya bacımla görüşmək, xeyr. Heç kəs mənim qarşıma şərt qoyamaz. Zahar, əsl arvat deyir, qaynanasının yanında. Çünki mənim ən azından... Qaynana deyil. Qaynananın yanında. Yox, bir kimi, mən hərdən elə bilirəm ki, tam başqa bir yerdiyəm, tam başqa bir mental həyatda yaşayan bir insanam. Ümumiyyətlə, mən bunu fikirləşirəm ki, Zahar bəy. Bax, mən həmişə bu verilişə baxanlar da bilir, həmişə ağ birçəklərin, ağsaqqalların yanında olmuşam. Bu məsələdə, sizin bu məsələsi, ən çox mən Ceyran xanımı qınıyıram. Niyə? Çünki Ceyran xanım, siz özünüz boşanmışsınız, düzdürmü? Ayrılmışsınız da həyat yoldaşınızdan. Bəli. Qızınız həyat yoldaşınızdan ayrılıb.
Oğlunuz da ayrıldı. Sizin ümumiyyətlə ailənizdə nə baş verir? Nədir sizin probleminiz? Bu nə deməkdir? Ailə evlənirsiniz, boşanırsınız. Evlənirsiniz, ayrılırsınız. Ümumiyyətlə bu nə deməkdir? Ümumiyyətlə qızımı qoşma bura bu məsələlərə. Necə yox, özür qatmayın. Heç o da sizin ailə üzvünüz deyil ümumiyyətlə. Qoşma da mənim qızımın adını istəmir. Yox, necə adını çəkməyir? Sizin evinizi qızınız da gəlib də bu verilişə. Mən görmüşəm verilişə də. Yox, bu verilişə vacib üçün gəlib. Yox, fakir eləməyə gəlməyib. Yox, yox, yox. Mən demək istəyirəm ki, niyə sizin ailənizdə 3 nəfər ailədə 4 nəfər ibarət bir ailədir? Ailədə evlatlar da boşanıb öz həyat yoldaşlarından siz də öz həyat yoldaşınızdan boşanmışsınız. Necə oldu ki, hamı pis oldu, siz mi yaxşı oldunuz? Mən kiməsə demirəm ki, sən pissən, mən yaxşıyam. Yox, da sizin mən ağlı verdim mi ümid? Qoy cavabını versin. Qoy deyin də. Yəni burada problem bilirsiniz nədir? Ümid, bir dənə üzr istəyirəm. Problem odur ki, biz sualımızı veririk, sonra cavab verməyə yox, mən sualımı tam bitirməmişəm, ona görə. Yəni arzun tərəfini saxlamıram. Sual bitdi də deyirsən ki, niyə sizin ailənizdə bu qədər... Mən arzun tərəfini saxlamıram. Yəni ardından deyə-deyə gedirsiniz, bir dayanın, mən də cavab verim də. Biz siz niyə görə dayanmıram? Əzizim. Siz nə cavab verməyiniz nasıl olmayaraq, yenə səhv deyəcəksiniz. Yox, elə deyil. Sual maraqlandırırsa, sualı vermirsənsə cavab almalısan. Yox, əgər verdiyin sualın cavabını özünü bilirsən, o zaman niyə cavab sual verirsən? Bir ailədə əgər hamı bir-birindən ayrılırsa, hamı pis olub, mən yaxşı ola bilmərəm. Bu, qeyri-səmiyyətdir. Qardaş, o zaman cavab verdi, dayansın da bir dəqiqə. Yox, bir dəqiqə, səs sonunuzda qaldırmayın. Mən ümid var burada. Ümid var, səs sonunuzda qaldırmayın. Məni başqasından dəyişik salmayın, bu bir. Sualınıza cavab verirəm, da niyə dayanmırsınız ki siz? Danışın. Bəlkə də Ceyran, sənin ulduz olmağına qısqandı Ümid. Yox, əstəfurlar. Normal şeylərdir. Baxma da, yəni, bu boyda populyarlaşmısan, ulduz olmuşsan. Valla, Ceyran xanım, bundan sonra sizə reklam təklifi də gəlsin. Mən çox üzr istəyirəm. Mən jurnalistəm. Mən ömrü boyu populyar da olsam, eyni pulu qazanacam. Populyar olmasam da eyni pulu qazanacam. Mən müğənni deyiləm, mən fenomen deyiləm ki, daha artıq pul qazanım. Sadəcə olaraq, mən qısqanmır falan heç nə yoxdur. Əgər qısqansıydım, indiyə çoxların qısqanardım və lap çoxdan gəlib oturardım burada, məndə qısqanclıq yoxdur ümumiyyətlə. Ümid, bugün sizin məntiqinizi tam olaraq anlamağa çalışıram. Ceyrandan keçmişəm artıq sənin məntiqini anlamağa. Ceyran xanıma sual verdin. Mən məntiqim göz qabağındadır. Ceyran xanıma sual verdin ki, nəyə görə ailənizdə 3 nəfərin 3-ü də boşanıbdır? Səbəb nədir? Yox, o sual deyildi ki, o sadəcə olaraq bu insanı sual formasında ailəyə bir ləkə formasında bir yanaşma idi. Verdi, amma cavab istəmir. Ləkələdim o ailəni ki, üçünüz də belərsiz pis. Yox, yox, siz mənim sualımı ucundan tutub qoyluğuna gedirəm. Mən sualı vermişəm və bir sözün izlədir, bunun cavabını hamınız əslində bilirsiniz. Buyurun, Ceyran xanım. Yəni, deyirsiniz ki, siz özünüz boşanmışsınız, qızım belə, oğlum belə, bu nədir də, yəni ailədə baş verir. Əvvəla onu deyim ki, mən yoldaşımdan ayrılanda 99-cu ildə ayrılmışam. Onda aslan 3 yaşı vardı, qızımın 6 yaşı vardı. Yəni, fikirləşin də özü, savadlı insansız, yəni jurnalist, yəni hər nə. Mən bir besavad bir insan olum da, yəni orta təhsilim var. Allaha şükür, kəllə-kəlləyə gələndə hamıya da dav gəlməyə gücüm var. Var. Yox, siz onu bazar. Bəli. Kəllə-kəlləyə gəlməyə bazar. Amma ailədə uşaqları evi bir yerə yığa bilərdi, bu formaya gəlmək. Ailəmə də heç kimin heç bir sözü ola bilməz. Necə ola bilməz? Necə ailə olmuşam, necə saxlamışam, atası da kömək eləyib, hətta onun ailə qurduğu xanım da kömək eləyibdi balalarıma. Mən sizdən soruşmuşam ki, ailədə 4 nəfər var, hamı da boşanır. Yəni talih qismət deyilən bir şey var, da alın yazısı var. Mən gedim bu günləri evlənim, sabah boşanım, başa düşürəm, talih qismət deyilən bir şey var. Yəni qanun yorulan, ailə qurmuşum, torunda olubdu. Ayın et, xoşlar da olmayıb. Sizin ümumiyyətlə ailə qurmaq olub ki, dəyərlər var, o yoxdur. Bunu deyin, deyim, hə, bunu başa düşək. Siz böyük kimi, ağ bilsəksiniz, mən sizinlə ümumiyyətlə istəmirəm, burada nəsə bir intriqa yaradam. Xeyr, əstəfrullah, mən sadəcə sözümü düzün deyirəm. Mən ağ bilsəyim, ailəmdə hörmətlə ağ bilsəyim, mən ağ bilsəyimi bu günləri burada gəldi, qız gəldi, ailə ayaq qurdu, sonra deyirsiniz ki, qız nəbilim, getdi qız boşandı, oğlan boşandı, bu nə deməkdir? Burada düzdür, Ceyran xanım, düpbədüzdür. Sizin 4 dənə evladınız var, 4 də boşanacaqdılar onda. Bu nə deməkdir? Deməli ki, deməli problem burdadır. Balıq başından ilənər. Siz vaxtında, uşaqlar da onu gördülər. Ümumiyyətlə, bəyəqlərin İncar xanım bir sözü işlətdi. Mən İncar xanım həm haqq qazandıram, həm də haqq qazandırmıram. Nə mənada? Ona görə ki, İncar xanım... Tamam, anladı fikrini Ceyrana qarşı. Yox, çox xahiş edirəm. Yox, Ceyrana qarşı fikrini anladı. Tamam, anladı. Mən sözü bunu qəbul edə bilmirəm. Bu qədər. Baxın, inşallah siz də Allah xoşbəxt eləsin. Gözəl bir ailə qurun. Neçə yaşınız var? 33. 33 yaşınız var. Bak, görürsünüz, siz də ailə qurmamısınız hələ. Yox, mən ailə qurmamışam.
Yox, baxın, mən ailə həmçinin mülasasını bir şey. Mən bir dənə deyəm, həyatda, dünyada bir dənə elə biz deyilə ailə qurub ailə. Kimsə indi sizə deyə bilər ki... Tək bir dənə biz insan baltalıyasın. Ceyran, bir saniyə, Ceyran, bir saniyə. Ceyran, kimsə indi sizə deyə bilərmi ki, niyə ailə qurmamısan? Çünki bir məqam var. Soruşa bilər də, əlbəttə ki, soruşa bilər, amma qınaya bilməz. Mənim də buna görə... Soruşa bilər, amma qınaya bilməz. Siz də soruşa bilərsiniz, amma qınaya bilməzsiniz niyə boşamısınız. Çünki hələ biz bilmirik ki, sabah bizim başımıza nə gələ bilər, övladlarımızın başına nə gələ bilər, onların qarşısına elə nanəcib insanlar çıxa bilər, biz özümüzü orada necə apara bilərik. Yəni, bu şeylər hamısı... Bu şeylər bu qismətlə bağlıdır, ümumiyyətlə yanaşma ilə bağlıdır. Qarşına çıxan insanlarla, bax qadındır, gedib ailə qurub Nigar, Nigar gedib ailə qurub, eləmi? Amma Nigar neyiniyib? Nigar ailə dağılmasın deyə döyüşüb. Tamam, göz yaşlı qalardı. Tamam, mən razıyam, gözəldir. Söz deyirsən. Necəyəm, bir dəyək, Ceyran hanım. Siz harada döyüşdünüz? Amma Ümür, ailədə dörd nəfəsi dörd. Yox, hep bir yerdə yaşamışıq. Amma, baxın. 12 il lisədə 13 dəfə döyüşdünüz. Ümit, Yox, bir dəyək. Hal-hazırda Nigar... Döyüşməmək üçün bura gəlir. Heç bir qadın, yenə də ailəni qoruyur da, qorumu. Heç bir qadın, indi deyir bunu, bunu indi deyir. Üzr istəyirəm, heç bir qadın, kameralar və bütün ölkənin xanımlarımızı, heç bir qadın, əgər onu gedib başqasına dəyişiblərsə, o qadın artıq o hərəkəti bağışlamamalıdır. Necə bir duyğudur zamanında sevdiyin insanın özü ilə deyil də, valideyni ilə, bacısı ilə ünsiyyətdə olmaq, yəni anası ilə, bacısı ilə ünsiyyətdə olmaq necə bir duyğudur? Çox gözəl, çox gözəl hissdir mənim üçün. Tamam. Yox, ona görə bəlkə haradasa mən də qəbul eləməzdim, amma ən azından mən Ümit bəy, ən azından... Siz qəbul eləməsəz də, yəni... Burada düşmənçilik var bəyəm. Yəni, qeyri-səmimlik. Ceyran xanım, arzunun orada olması hələ ümid bəsləməsi deməkdir. Heç bir qeyri-səmimlik yoxdur. Zahir müəllim özü də gedir. Ümid bəsləyirsən də, niyə yox? Xahiş elədi ki, bir günlük arzu demişdir ki, yanımda olsun. Yoxsa bizim ölçündürmək, ola bilər, bəli. Böyük kimi, ola bilər. Bəli, nə var burada? Mən qeyri... Nə qəbahət var? Yox, mən ümidi bir tərəfdən niyə qınamıram? Çünki o qədər belə insanlar görüb ki, çünki ayrılanlar həmişə düşmən kimi ayrılıblar axı da, mehriban ayrılmayıblar. Bəlkə də o baxımdan, məsələn, deyək ki, kiminsə mehribançılığına qeyri səmimə baxırlar. Ona görə də hörmət saxlayır. Faktiki hal-hazırda ki, durumda, burada iki nüans ola bilər. Arzu hələ də aslanı istəyir. Baxın, yox, belə hörmət var idi, sizə zarur bir nüans ola bilər. Bəs o yasas yoldular, bəs niyə qızı boşuyurdunuz, gəldi burada dediniz, qay filan, olmadığı sözlərini dediniz. Yox, hər şey belə olacaqsa, biz niyə o günə qaldıq? Hələ o söhbətəl, hörmətəl orada eləyərdik, sizə ailə qurursunuz. Ayrıca sevgi belə qısa zamanda olmaz. Yox, mən bu boşansın, ailəm dəysin bir-birinə, sonra mənim ona hörmətim var. Bu nə arada səmiyyət var? Onun özü bizə qarşı deyə olurdu. Bu nağıllara, mənim adam döyüləm, Demişdi ki, bu səmiyyəti də inanmıram və arzu səni qınayıram. Yəni bu məsələdə qınayıram. Sən ilk dəfə qeyri səmimi çıxışı. Bəli, bəli, bəli. İlk dəfə. Düzdürmü? Niyə qeyri səmimi? Arzu. İlk gündən burasən yalan. O söhbəti qurtcalamayın da çıxartmayın da. Qardaşınla münasibətin necədir? Zahir mənim, biz onunla danışmıyoruz. Neçə ildir? Neçə ildir, daha doğrusu heç il yoxdur, çoxdandan 25 ildir. Sonra atamla anamı barışdırdım mən özüm. Gələndən sonra bildim ki, bacım da var, qardaşım da var. Qardaşım gələ getdim, gəldim, nəsə ağız burnu nə idi, soyuqluq oldu. Sonra bacım gələ getdim, ən azından bacım yaxşı qapısını açdı, xoşdu. Həmişə də analığım da gəlib mənim qapıma, yəni ki, hər ad günümdə yanımda olubdu, məni tək qoymuyordu. Bəli, tək qoymuyordu, bəli. Ən azından indi olur da anamla problemi olur, o biz uşaqlar onunla adiyyəti nə? Mən həmişə qardaşımla, bacımla sana hər şey eləmişəm, hər şey. Amma onlar mənə bir dənə olsun dönüb baxmadılar. Amma onlar mənə dönüb baxsaydı, bugünkü vəziyyətdə aslanma bu hərəkət eləyə bilməzdi. Tamamilə razıyam. Yəni, razıyam. Arxanda bir yeyən sahibin olur. Amma mən sənə bir şey deyim, hətta, yox, mən yenə deyirəm ki, mən o mövzuya qayıtmayacağım, amma məcburən qayıtmaq məcburiyyətindəyim. Sən deyirsən ki, məsələn, onlar mənim arxamda olsaydılar, sənin arxanda heç kim olmaya-olmaya, aslan sənin arxanda dayanırdı da arzu. Gəl onun haqqına girməyək. Haqqı da itirmək lazım deyil, yəni düz danışmaq. Nə olub, nə olmayıb, evdə hər cür söhbətlər ola bilər. Evdə hər cür söhbət, xeyr, aslan xəyanət zad eləməyib. Aslan o hərəkəti addımı atmayıbdır. Aslan nə vaxt görüşdüyünü, nə vaxt münasibətlə olduğunu burada 50 dəfə açıqlayıb. Mən onun üstünə təkrar-təkrar getmək istəmirəm. Ayrıldığı dönəmdə bir həftə sonra? Bir ay.
Yox, bir həftə sonra. Bir ay. Lap bir ay olsun. Bir ay da böyük. Tamam, bir ay dönəmində normal insanlar ayrıldığı dönəmdən 1-3 ay hələ əziyyət çəkirlər. Hələ bir ay savaşırlar. Arzu. Bu gün studiyaya gələcək insan, talent deyil, xarakterli insanın içini yaşadığı tamam, münasibətə görə. Tamam, nə olar? Şəxsi mülahizələrimizi biraz saxlayaq. Şəxsi mülahizələrimizi biraz saxlayaq. Lütfən. Arzu, bu gün studiyaya gələcək insanın sənin həyatında nə kimi rolu ola bilər bundan sonra mən bilmirəm. Amma mən bilirəm ki, sənin həyatında səndən başqa, sənin həyatının bu formaya gəlişində səndən çox günahı olan insanlar var. Səndən çox günahı olan insanlar var. Və o insanlardan sən maksimum dərəcədə uzaq qalmağa çalışmısan. Amma həyat belədir ki, deyir, dağ-dağa rast gəlmir, insan-insana rast gəlir. Bunun nəyə şahid oldum? Deməli, bir dəfə bizim burada musiqiçilərlə bağlı bir yarışmamız var idi. Bir ifaçı vardı burada, özünü o qədər belə kobud apardı ki, mən onu studiyadan çıxartdım. Dünən getmişəm Şamaxıya, dağın başında çəkiliş elədim yerdə, bir də görəm onun səsi gəlir. Dedim, ay Allah, dağ-dağa rast gəlmir, adam-adama rast gəlir. Utandım ki, deyirəm, o dağın başında özünü elə apardı ki, dedim, bunu heç olmasa studiyada belə aparardım, mən o hərəkət eləməzdim də sənə qarşı. İndi söhbət həm ölkənin uzunluğundan gedir ki, ölkən nə qədər uzun olursa gər doğanaqdan keçir. Sənin Ceyrana olan münasibətinin ümidlə razılaşdığın bir tərəfi var. Haradasa elə ümidin adından götürsək, ümidlərin də olduğuna görə bugün Ceyranın yanında dayanmaq kimi bir düşüncən ola bilər ki, ümidin var ki, Aslanla o qızın ki, nə vaxtsa alınmayacaq. Çünki bəri başdan biz buna qərar verə bilmirik də. Çünki Aslan sözünün üstündə dayanıb, aslan kimi dirəşib ki, mən bu xanımdan ömrümün axırına kimi bərabər olacam. Amma sənin haradasa həm də içində bir qığılcım var, o odun üstündə bir köz var. Rüzəli məm, mən damıram ki, sevgini bir anlıq silib atmaq olmur ki. Bəs bayaq nə deyirdin? Atmaq arzu olmur. Amma istəyirəm, amma sadəcə o bir şey ki, bir kol ki, yaxın gəlməyəndən sonra mən məcbura gətirəcəm. Arzu, sən yanına. Ceyranın yanında, mənə bax. Arzu, mən Ceyran xanımı da ən azından ömrü boyu tərəfində dayanan adamam. Bəli, bilirəm. Amma mən, amma sən düzgün olduğun müddətcə, sən hal-hazırda Ceyran xanımın yanındasan, ona görə deyil ki, sən Ceyran xanım üçün ürəyin gedir. Yox, çox istəyir. Çox istəyir. Çox istəyir. Hətta Ceyran da onu çox istədiyini mən bilirəm. Mən dediyim hər kəlmə mənə qarşı, yəni mən demək istəyirəm ki, yəni o dərəcədə sən, ya aslan olmasa sən Ceyran xanımı bəlkə də yanında olmarsan da, yəni bu faktdır da. Niyə danırsan? Sona qədər də düzgün olmasan. Keçmiş qaynənəm olub. Yəni Ceyran xanım kimi istəyirəm. Ən azından Ceyran xanım aslına görə tanımırsan, onu demək istəyirəm. Sənin bir ümidin var ki, onlar o birilər ayrılacaq. Amma mən sənə deyirəm ki, o ayrılsa da sənlik bir insan deyil. O insan seçimini heç bilmir kimdə eləyir. O bugün Aygün dünən sənlə idi, bugün Aygünlə, sabah Günəllə olacaq. Yəni fərq etmir. Sən ona görə boşuna Ceyran xanımın yanında vaxt keçirmə. Nə də Ceyranın ona sözü keçirmi, qram da sözü keçmir. Ceyran xanım sadəcə səsini atır başına və Aydın, vəsə. Tamam. Fikirlərimizi lakonik eləyək. Buyur Hüseyin, nəsə deyirdin? Yox, indi ayrılıb da yaxşı. O qədər var ki, ayrılıb, yenə ki, qaynanası ilə münasibətləri var. İndi riski bununla düşmən olsun. Sən Allah Hüseyn, sən danışanda düşünüb danışırsan. Bəli, bəli. Mənə maraqlı, məncə deyil. Mənə elə gəlmir qardaş, Hüseyn, mənə gəlmir. Sən bir dinlə gör biz nə danışırıq. Hansı mən dinlə danışırıq? Sənin xoşun gəlir ki, kameralar çevrilsin bura, sənin o qəzəli bir dinləsinlər. Belə heyvansılıq edələ qoyulmazdı, ayrılsın. Amma sən nə deyirsən, heç dinlə. Bu qəribi bir şeydir bu. Burada tamam başqa mövzu gedir və bu mövzunun müzakirəsi sənə açıqlayan da deyiləm. Çünki görürsən, mövzu da deyil. Danışmaq xatirinə danışma. Ay sağ, danışmaq xatirinə danışma. Yox, niyə danışmaq xatirinə? Yox, gəl düz deyirəm. Bir dəqiqə, xahiş edirəm. Əgər yox, bu ana əgər Ceyran ana əgər elə bizim Arzu ilə yaxşı itsa münasibətləri niyə ayrılırdılar? Ay qardaş, o nə demək ki, Ceyranla nə arvad deyir ki, oğlu istəmir. Bir həftə bundan qabaqki verilişlərdə Arzunun üstünə o formada gedirdi. Əgər haqq idi. Sənə demişəm sözümü. Bəsdir. Məni çox istəyirəm. Mənə gəlib hər dəqiqə məni çox istəyirəm. Məntiqsiz danışırsan axı. Sən bu dəqiqə sən heç biz niyə deyirik onlar bir yerdə oturmasınlar? Biz niyə deyirik onu? İndi sənə sual verirəm. Bir dəqiqə xahiş edirəm. Mən niyə o sözü demişəm? Görüm sən diqqətlə dinləmisənmi babşı? Siz deyirsiniz ki, əgər münasibətləri yoxsa Arzu ilə Aslanla münasibətləri, o heç bilmir nə eləyir, nə istədiyini. Biz nəyədən danışırıq, sən nəyədən danışırsan, heç xəbərin də yoxdur. Biz deyirik başqa bir şey, dinlə. O zaman indidən var bu mövzuya və bundan sonrasını dinlə, sonra fikir bildirərsən.
Tamam. Atamıyorum. Çok özür istəyirəm. Niyə ata bilmirəm? Çünki özü atmaq istəmir o da. Onların ulduzları barışmayacaq. Mən xahiş edirəm. Çünki qadın qadını daha yaxşı hiss eləyir. Burada söhbət burada Ceyran xanımın ürəyini almaq. 2 vur 2 deyir. Məsələn, Aygün bu addımı atmır ona qarşı. Elə bir dəfə qucaqlayır, sinəsini tələcimə getdim mən. Ay elə olmur da, bəlkə bir 50 dəfə getkirəm. İndi məsələn, oturub gəl sənin yanında otursa, nə edərsən ki? Yox, uşaq kimi rəftar eləməyək də. Hüseyn, çəkil kənara. Aygün, get otur orada. Zorla məhəbbət qalxma, olmaz. Lütfən, qalxma. Eləmə də. Qalxma. Onsuz bir evdə elə hər gün görürəm də onu. Hər gün görürsən buradadır. Hər dəqiqə, hər saniyə. Yox, söhbət ondan gedir ki, əgər sənin oğluna saygın hörmətin varsa, seçiminə saygı ilə yanaşacaqsan və gözləyəcəksən Ceyran. Və gözləmə mövqeyi. Bəzən döyüş mövqeyindən geri bir addım atılmaq heç də məğlubiyyət anlamına gəlməz. Mən bir Ceyran xanıma sual verirəm. Mən bəyəkdə bir dənə söhbətə bir dəqiqəlik xahiş edirəm. Arzu ilə mənim münasibətimə aslan deyir ki, danışma, belə eləmə. Əslində, heylə də deməyinə baxma, deyir, özün bilərsən. Mən onun qızım kimi, yəni belə də, yəni pis mənada yox, barışıq üçün mən onunla bir yerdə deyiləm ki, desin də. Özün bilərsən demədim, dedim, yəni mən istəmirəm. Mən qərarımı verim, dedim, da özün bilərsən. Bilirsiniz nətər? Aslan, sən deyiləm, mən istəyirəm. Zahir müəllim, mənə qulaqsın da. Zahir müəllim, mənə qulaqsın bir dəqiqə. Yəni, mənim üstümə çox adamlar, zəhinlər gəldi o günləri, nə qədər də, yəni, qınadılar ki, sən neynəmək istəyirsən ki, onları barışdırmaq istəyir. Dedim, mən o barışıq məsələsini istəmirəm. Ceyran, burada bir saniyə istəmirəm. Gözün. Zahir bəyə birinci təşəkkürümü bildirirəm. Zahir bəyə deyirəm ki, Zahir bəy, mənim şuamın vəziyyəti pisdir. Üzümü aslana tutub deyirəm ki, aslan, xahiş edirəm ki, mənim şuamı sən əl qaldırmayardın. Gərək qoy, Aygünlə Arzu arasında dava gedərdin, sən kişisən, gərək əl qaldırmayardın. Mənim şuamın vəziyyəti pisdir, mən istəyirəm, danışıram, deyirəm amma balinsə deyəm. Mənim şuamı, bir şuam var, onu nə tərbiyə etmişəm, onu Allah bilir. Mənim evimin şəraitini də görmüsünüz. Xahiş edirəm, Zahir bəy, artıq dərəcədə, mən evim şəraiti də belədir, o evi xahiş edirəm, Arzuya verəsiniz. Atası da mədalaşır ki, niyə zəngilib gedib Aslanı şikayət eləmirsən? Aslan, üzümü sağ tutub deyirəm ki, mən uşağımdan əl çək, nə istəyirsən? Uşağım düzdür, indi peşman olubdur, günah uşağımdadır, Arzu xəstədir, o evin haçarını Arzuya verəsiniz, sizdən artıq dərəcədə xahiş edirəm. Bu hədiyəni sənə gətirən insan var, o özü də buradadır. Hələ açmaq istəyirsən, bax özün lazım. Adamı görmək istəyirsən? Məncə, get adamı gör arxada. Açın qapını. Bu tərəfdə, bu tərəfdə. Oy, səsinə bax! Burada dayanın da, burada. Çox sevindim, çox, çox. Bizim də aramıza heç kəs girəməz. Üzün göstərilməyəcək içəri gəsən. Bazı kimi. Göstərməyəcəm. Burqunlu olsun. Üzünü göstərməyəcəm. Göstərmə, üzünü.
Palta, bulurluyun. Bulurluyun zəhmət olmasa bu kameranı. Bu kameranı tamam bulurluyun, görsənməsi. Hə? Narahat olma, pis olmaz, gəl. Hədiyə görə Türkan, çox sağ ol. Biraz bulurluyun sevinç, onu demişəm ki, sözüm. Bir bacı kimi çox istəyirəm, axşam da danışdım cənədə. Ən azından atası baxırsa məni, dönə-dönə üzr istəyirəm, çünki ailəsinə xaraba dediyim üçün. Anlaşmayacaqsan yəni, gəl. Necəsən, qızım? Bir anda, Aydın'ın baxsındır. Türkan. Mən ən azından... Aygün, getmə, Aygün, Aygün, xayiş edirəm, Aygün, Aygün. Aygün, xayiş edirəm. Səni istəyirdik. Xayiş edirəm, mən olum. Yox, gəl, gəl. Qoy, gəl. Üçün sarayı yerləşdirdiyim üçün buna pis təsir eləyib. Nəyincə ona, anasına, atasına çox pis təsir eləyibdir. Amma Türkandan da qarşında Pənah bəydən də üzr istəyirəm. Çünki o evinə xaraba dediyim üçün təşəkkür edirəm. Çünki axşam danışdım, çox pis oldu məndən də. Çünki axşam biz bir yerdə oturacaq. Bəli. Üzr istəyirəm. Türkan xanım. Sizin bacınız buradan ağlayıb getdi. Siz doğma bacısınız da. Bacınız ağlayıb getdi burada. Və nə halda çıxdı hamımızda gördük. Niyə buradasan? Burada dayanmısan, niyə getmədin dalıca? Mən bilirəm o sualı. Nə dedi, başa düşmədim. Deyəcəksən ki, doğma bacın ağladı getdi, niyə onun yanında? Yox, hal-hazırda burada dayanmısan. Bəli, bəli, o sualı verməyəm. Özümə görə səbəblərim var. Buyur, mən o səbəbləri eşitmək istəyirəm əslində. Mən açıqlamaq istəmirəm. Niyə? Mən buradan bura bitirəm. Mən ora onların kişisən görə gəlməmişəm ki, onların mənə heç bir aidiyyatı yoxdur. Yaxşı, Arzunu haradan tanıyırsan? Sən ümumiyyətlə necə bacısan? Mənə bu çatmır. Sən necə oğulsan? Hə? Mən bax belə oğulam. Mən də belə qızam. Hə? Sən belə qız deyirsən, bax belə qızsan. Aslan, sən qarışma da oğullar. Sən anam biz atıb çökür deyə burada. Çox qəribə situasiyalar baş verir burada. Sən anar, bacı qədri bilsaydın, onları axşam evdən çölə atmazdın. Sən burada durun, mənə nə isə deyəcək, ən son insansan. Ayrıca zəhmət olmasa, Aslan, Türkanı toxunma. Yox, ümumiyyətcə, yox, heç kəs Türkanı o sizə görə, Aygünə görə gəlməyib bura, o öz istəyinə görə gəlib, Arzuya görə gəlib. Qarışma. Niyə Minnova mənim düşmənimə tərəf pilotu gedirlər? Çox sevirəm, buradan Elçin də bu arada çox sağ olsun. Yenə demək istəyirəm ki, bir xanım kimi Arzu xanımın hər an yanındayam, dəstəyəm. Fərq eləmir. Səbəb nədir? Mən səbəbi bilmək istəyirəm. Normal sıravi insanlar kimi. Türkan xanım, sizdə nəyə dənəşirsən? Sıravi insanlar burada Nigar xanım da var. Bax, çox pis vəziyyətdədir. Ayaq üstündə durmaq lazımdır ona. Evlatları, bax, yoldaşı onun üstünə qadın gətirib, özü də hamilədir. Bu mənim seçimim, mənim mövqeyimdir. Buna heç kim qarışa bilməz. Yox, sizin bir düzəməlli seçiminiz olmalıdır və bir səbəbiniz olmalıdır. Bu mənim düzəməlli seçiminiz, buna nə imkisiz, başqaları qarışa bilməz. Mənə elə gəlir ki, burada bir agresiya var. Yox, Türkan xanım, bunu belə seçilir. Axı biz necə deyə bilərik ki, niyə onu yox bunu? Əvvəla, əvvəla mən belə yox. Bunların daha öncə problemləri də olub. Niyə bunlar açıqlan bir dəqiqə, bunların daha öncə də problemləri olub. Mən elə başa düşürəm ki, bu situasiyonu elə başa düşürəm ki, ümumiyyətlə, heç burdan əvvəldə də Türkanla həmin bu Aygünlər arasında münaqişə olub. İndi bu dəqiqə Türkanın əlinə gələvə düşüb o atılarımızın sözü olmasın. Gəlib bura ki, bizdən nə var? Belədir, belədir. Aslana qədər onların onsuz da münasibətin olmalı olub. Bura tək başıma çıxmamışam. Anam və atam da mənə get dedilər, mən gəldim. Yəni, Arzuya görə. Aygün, Aslan, mənə qulaq as. Mənə qulaq as. Sizin bacınıza qarşı sevginiz var. Yəni, Aygünə qarşı bacı kimi sevginiz var. Yox, əlbəttə ki, var. Bir bacı, bacısı Aslan, bir saniyə, qurban olum. Sən bacıların işinə qarışma da. Bax, sən o günlərim Aygünlə Arzunun da məsələsinə qarışdın, aləm dəydi bir-birinə. İndi Türkanla Aygünün məsələsinə, onlar bacıdırlar. Hə? Yox.
Yox, yox, onlar bacıdırlar. Onlar bir də gördün ki, elə bir yerdə, elə bir məqamda birləşdilər ki, bizim deyəcəklərimiz pis vəziyyətdə qalarıq. Ona görə də sən bir kişi olaraq qarışma heç birisinin işinə. Onlar qadındırlar. Onlardan baş açmaq fələk də baş açmayıbdır. Bugün belə deyəcəklər, sabah başqa cürə deyəcəklər, bir gün başqa cürə deyəcəklər. Bunlar qadın tayfasıdır. Sən bunlara qarışma. Zahir müəllim, mən bir söz deyə bilərəm. Sən get işlə, qazan gətir evə. Sən qarışma. Qadınların işindən baş açmaq mümkündür. İcazə verin bir saniyə Ceyran xan. Türkan, bax mən sənə bir şey deyim. Sənin bura gəlişin tək arzu üçün deyil, düşünürəm ki. Yox. Yavaş-yavaş bir yaxınlaşman var. Ümumiyyətlə yaxınlaşırsan, yavaş-yavaş. Mən istəməzdim ki, iki bacı arasında konflikt olsun. Bilirsən, hər halda hara fırlansaq, sizi dünyaya gətirən İki insan var, ata və ana. Dünyada, baxın, bir insanı edam edirlər, hökum verilir, bir saniyə, hökum verilir ki, bu adam edam edilməlidir və hər kəs ona bir daş atacaq deyə. Millət yığılır, hər kəs bir yekə daşı götürür, atır, çünki şahın əmri olur, amma bu səsini çıxartmaz, çıxartmır. Qanıyır, partlayır başı, amma səsini çıxartmır. Birdən görürlər ki, buna bir saman çöpü dəydi və haykırtısı aləmi götürdü. Görürlər ki, ən yaxın adamı ona saman çöpü atır. Saman çöpünü də ona görə atır ki, hamı daş atır, heç olmasa mən də saman... Deyirlər, deyir ki, gərək heç onu da atmayardın sən. Yəni, bax, Aygünü bu qədər titrədən və bəlkə də alçalda biləcək ikinci bir adam bu studiyaya gələ bilməzdi. Aygün hər şeyə dözərdi. Aslana da dözərdi, Arzuya da dözərdi, Ceyrana da dözür. Amma bir qanı qanından, canı canından olan insanın bu addım atmasına dözə bilmir. Keçə bilərəm oraza. Və mən yenə deyirəm, bu studiyada, bir saniyə, bu studiyada arzulamazdım ki, kimlərsə acığa addım atsınlar. Sən arzunu çox istəyə bilərsən, Türkanım, mən sənin səmimiyyətinə inanmaq istəyirəm. Mən görürəm, çox gözəl bir xanım. Bilirəm. Mikrofona zəhmət olmasa. Mikrofon. Amma mən çox istəyərdim ki, sən bacının yanına gedəsən. Türkan, Türkan. Türkan. Siz məni eşidirsiniz? Səsim gəlir ora. Gəlir. Müəllim, Türkan gələ bilər ya. Türkan, get, xahiş edirəm. Türkan, xahiş edirəm. Oranı bulurlayacaq, görsənməyəcək. Get bacının yanına. Türkan, xahiş edirəm. Türkan, sən apar. Sən apar, Arzu. Aslan, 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 qızışdırma da. Aslan, qızışdırma da. Aslan, qadınların işinə qarışma da. Aslan, mənə bir valideynlə üzr istəsin hər kəsin qarşıda. Sonra gəl, Aygün orada öyüd nəsiyyət verər. Nəysə, onu qoydum bir kənara. Hə, onda sən də bizə, onda siz də mənə qarışmayın, heç nə deməyin. Yox, terminator başladı. Yox, yox, Ceyran xanım, qarışmayın. Yox, niyə ki? Qarışmayın. Niyə? Xahiş edirəm, bax. Çünki sənin oğlunun söhbəti getmir burada. Ceyran xanım, elə bir ayda danışırsın. Danışacam, hələ 5 ayda danışacam burada. 5 ayda danışacam. Mən sizinə mədəni surətdə danışmaq istəyirəm. Niyə qaçırsan ki? Qaçma, ey. Aslan, sən gəl bura. Aslan, sən gəl bura. Aslan, sən gəl. Xahiş edirəm səndən. Aslan, xahiş edirəm. Dur, gəl bura. Zahir müəllim, çox xahiş edirəm. Aslan, xahiş edirəm. Dur, gəl bura. Aslan, mikrofon... Məllim, o insan bura gəlsə, mən insanı burada bıraxıb gedəcəm. Co, nöqtə. Yox, o qız heç düzgün heç iş eləmədi. Aslan, icazə ver. Acındır o sənin. Düz hərəkət eləmədi heç onun bacısı. Olmaz. O nə valideyindir, nə bacıdır, nə bacı adına deyilən layiq bir insan deyil. Olar, Ceyran, icazə ver, xahiş eləyirəm. Ceyran, xahiş edirəm. Aslan, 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 eləmə də görürsən, Aygünü sevirsənsə əgərsən. Aslan, mikrofonu götür də. Aslan, mikrofonu götür də, mikrofonu. Aslan,
Mən icazə verməm Zahir müəllim. Aslan, əgər Aygünə sənin sevgin, hörmətin varsa, onu o duruma düşürməməlisən. Eləmə. Xahiş edirəm. Qarışma. Aslan, sən gəl bura. Üzünü göstərmə. Sevinç, üzünü göstərmə. Hal aldın sən. Yox. Mikrofonu götür. Hüseyin, ver orada mikrofonu, istəyərsən. Mən onunla düşmənçiliyim yoxdur. Türkanından çox, çox xahiş elədim. Nigar xanımdan. Bəli, bayısıdır. Mən də pis oldum. Mən də istəyərdim mənim bacım qardaşım deyəsə. Çünki mənim bacım qardaşım arxamda durmasa 100% mən belə bacını qardaşını deyə bilmərəm, amma bugün studiya sənə görə gələn bir insan var. Çox sağ ol. Amma dediyim üçün gəlib də sağ olsun, var olsun. Amma